Erdoğanın sözlərinə görə hava limanı hər il 90 milyon insana xidmət göstərəcək. Daha sonraki illərdə isə bu rəqəm 200 milyona çatacaq. Lakin ilk 2 ay ərzində hava limanından Türkiyə daxilində, eləcə də Azərbaycan və Şimali Kiprə bir neçə uçuş üçün istifadə olunacaq. Bu isə hava limanı Erdoğanın 15 illik hakimiyyəti ərzində ölkə iqtisadiyyatında böyük artımlara səbəb olan inşaat sektorundakı inkişafın əsas nümunəsi olaraq önə çıxan rəsmlər üçün mənfi bir haldır. Açılış mərasimində çıxış edən Erdoğan deyib ki, hava limanına İstanbul Hava Limanı adı veriləcək və bu, Türkiyənin qlobal iqtisadiyyatların inteqrasiyasındakı rolunu genişləndirəcək. Hava limanı işçilərin iş şəraiti və təhlükəsizlik standartlarına görə tənqid olunub. Fevral ayında Əmək Nazirliyi bildirib ki, 2015-ci ildə tikinti işləri başlayandan bəri 27 işçi həyatını itirib. Ötən ay isə polis yüzlərlə etiraz edən işçini həbs edib. Sabiq Nəqliyyat Naziri Ahmet Arslan Avropanın 5 ən işlək hava limanından biri olan İstanbul Atatürk Hava Limanının uçan bütün reyslərin 48 saat ərzində yeni hava limanı ötürəcəyini demişdi. Lakin indi Türkiyə Hava Yolları bildirir ki, hələ ki hava limanında yalnız Ankara, İzmir və Antalya'ya, eləcə də Kipr və Azərbaycana olan beynəlxalq reyslər xidmət göstərəcək. Digər reyslər isə ilin sonuna dək Atatürk Hava Limanına uçmağa davam edəcək. Əməliyyatla yeni hava limanı keçiriləndən sonra Atatürk Hava Limanında komersiya uçuşları dayandırılacaq. Lakin o, aeroport statusunu qoruyub saxlayacaq və aviasiya sərgiləri üçün istifadə olunacaq.